Azərbaycan qəhrəmanlıq tarixinin artıq ən uca heykəllərindən birinə çevirən, ürəklərimizdə də üzünə dərin bir izlər həkk etdirən milli qəhrəmanımız, bizim cəsur generalımız Polad Həşimovun yadigarları, onun balaları, əziz dostlar, bu səhər sabahın xeyir Azərbaycanın studiyasına gəlməklə hər birimizi şərəfləndiriblər. Aybəniz Həşimova və Davud Həşimov bu səhər buradadır. Dostlar, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Sizi görməyə, dostlar. Əvvəla istəyərdik, mən hər ikinizdən istəyərdim həmkarımla birlikdə. Atanızla bağlı ən isti xatirələrinizi bizə danışasınız, bizlə bölüşəsiniz. Aybəniz, sizdən başlayaq. Mən yadımdadır, məktəbə getməzdən əvvəl hələ ibtidai sinifə başlamamışdım. Məktəbə getməyə çox həvəsliydim, çox sevirdim məktəb ləvazimatlarını, məktəbə gedən uşaqlara saatlarla baxmağı pəncərədən. Atam da onu görürdü, o həvəsimi. Hər işdən qaydanda heç bezmirdim, yorulmurdu. Məni ləvazimat mağazasına aparırdı, deyirdi, bir-bir göstər görüm nə istəyirsən. Alırdı, gətirirdi evə. Sonra biz anamla onları oxuyurduq, mən axşam atama danışırdım. Çox gözəl xatirələr idi mənim üçün. Məktəbə gedəndə də atam birinci gün yanımda ola bilməmişdi, təəssüf ki, işləri var idi. Amma mən bilirdim ki, o məndən fəxr edir. Çünki arzuma çatmışdım. Bəs Davud sizdə? İbtidai sinifdən bu yana hər axşam atam evdən işə gələndə, mütləq hər axşam şam yeməyindən sonra şahmat oynayardıq. Şahmat oynuyordu. Bəli. Siz kiminlə? Atamla. Ha, birlikdə oynuyordu. Bəli, birlikdə. Hər axşam şahmat oynayardıq. Həmişə o qalib gələrdi. Mən düzdə biraz əsəbləşərdim, çıxalıq eləməyə çalışırdım, amma yenə o qalib gəlirdi. Elə məndə də şahmat həvəsi o yaratdı. Dostlar, onu hamımız bir qəhrəman kimi tanıyırıq, qəhrəman kimi sevirik, əzizimiz bilirik. Yaxşı, bəs siz bir ata kimi bizə onun başqa hansı cəhətlərindən danışa bilərsiniz? Evdə necə biri idi? Ata kimi necə biri idi? Əslində, insanlar elə bilir ki, general qətiyyət olduğu üçün onda çox sərt insan olub. Hətta mən sinif yoldaşlarımdan və s. eşitmişdim ki, biz sənin atandan qorxuruq, hərbiçidir və s. Amma əslində, heç elə bir insan deyil idi. Yəni, çox şirin, yumuşaq, səmimi. Evdə heç çöldə göründüyü kimi birisi deyil idi. Qapıdan girdiyi an sanki bütün yorğunluğunu atırdı, işdə üzləşdiyi çətinlikləri bizə qətiyyən əks elətdirmirdi. Ata sevgisini sizə, qayğısını tam göstərirdi mi? Tam, bəli. Onun üçün ona o qədər minnətdarıq ki, bizdən sevgisini əsirgəmədiyi üçün. Amma bir dəfə mən sizin bir müsahibənizi eşitmişdim. Orada demişdiniz ki, əskərlərini sanki bizdən çox istəyirdi deyə bəzən qısqanırdım mən onun əskərlərini. Təbii ki, bəli. Çox böyük bir məhəbbətə, çox böyük bir sevgiyə malik ürəyi var idi və o sevgi doğrudan da görün yüzlərlə əskərə yetirdi. Bəli, bəli. Əskərlərini də oğlu kimi görürdü, bizə də deyirdi. Arada qısqanırdıq, düz. Bunu da etiraf edirsiniz, yəni. Bəs maraqlıdır ki, Davud, Aybəni, sizdən də bilmək istəyirdi. Atanızın hansı vərdişləri, hansı xüsusiyyətləri sizin bugünə kimi nümunədir gözünüzün qarşısında və siz də onu bugünkü gündə davam edərək fəxrlə davam edirsiniz. Bilirsiniz ki, bu sizin atanızdan sizə qalan ən gözəl yadigarlardan biridir. Əslində, xoşuma gələn xüsusiyyətlərindən biri o idi ki, atamın həmişə bir müzakirə olundu, bir mövzu müzakirə olunanda həmişə səssiz qalardı, həmişə dinləyərdi mövzunu, hamının fikrini dinləyərdi. Təmkinli idi. Bəli, təmkinli idi. Sonda həmişə öz fikrini bildirərdi və onun fikri həmişə bu mövzuda son söz olardı. Bugünkü gündə də mən həmin o xüsusiyyəti davam elətdirirəm. Sizə ən çox nə deyirdi, dostlar? Nə tövsiyə verirdi? Ən çox atam istəyirdi ki, hər mövzuda professional olmasaq belə, hər mövzuda biliyimizin olmasını istəyirdi. Ona görə də özü çoxlu kitablar, ensiklopediyalar alırdı. Biz də oxuyaq deyə, bizi nümunə olmaq üçün özü də oxuyardı. Biz də ona baxardıq, özümüz də oxuyardıq həmin kitablardan. Bir də, Aybəni, sizinlə bağlı bildiyiniz hər hansı arzuları var idimi? Məsələn, gələcəkdə sizi kim olaraq görmək istəyirdi? Var idi təbii ki, həkim olaraq görmək çox istəyirdi. Birinci sinifdə oxuyanda demişdim ki, həkim olacam. Ondan sonra məndəki o əzmi gördü. O da dəstəklədi məni. Axıra qədər, 10-cu sinifə qədər, hər il, hər axşam yemək süfrəsində mənim qızım həkim olacaq, həkim olacaq. Ax xalat geyinəcək, belə deyərdim. Bəs sizin hədəfləriniz hal-hazırda nələrdir? Hər ikinizin hədəfləri maraqlıdır. Mən tibb universitetində oxuyuram. Təhsilimi bitirib Azərbaycanda həkim kimi işləmək istəyirəm. Davud, bəs siz?
İstəyirdi ki, atam IT sahəsi üzrə IT sahəsində işləyim. Mənim də həmin sahəyə marağım var idi. Ona görə də özüm də bu sahə üzrə maraqlanıram. Özüm də istəyirəm ki, həmin sahənin mütəxəssisi olum. Gələcək hədəflərim budur ki, gələcəkdə yaxşı bir kariyerə qurum və atamın adına böyük işlər görüm. İnşallah. İnşallah. Dostlar, ictimai televiziyada çox intellektual verişlər yayımlanır və onlardan biri də əlaçıdır. Bir müddət əvvəl kütləvi informasiya vasitələrində çox maraqlı bir hissələr paylaşıldı. Əbəniz, səhv etmirəmsə, 2020-ci ilin əvvəli idi, fevral ayı olmalıydı. Məhz siz həmin verilişdə iştirak edirdiniz və auditoriyada sizi dəstəkləyənlər sırasında, yanılmıramsa, bizim qəhrəmanımız da var idi. Necə xatırlayırsınız? Məsələn, bax, belə bir önəmli bilik yarışında sınağa çıxmamışdan öncə onun dəstəyi sizə, dedikləri sizə nə idi? Həmin gün anamın ad günü idi, onu da qeyd edeyim. Atam daxil, ailəcə biz biraz həyəcanlıydıq. Atam istəyirdi ki, anamın ad gününə bir hədiyə kimi həm də orada qalib gəlim. Atamı oraya gətirmək mənim üçün əslində möcüzəyə bərabər bir şey idi. Çünki bilirsiniz, işləri var, hər bir çizə və s. O, orada necə razılaşıb gəlmişdirsə, mən çox sevinmişdim həqiqətən. Dəstəyin əsirgəmədiyi üçün. Onu orada görmək çox böyük bir şey idi mənim üçün. Bir motivasiya oldu da sizin üçün əsil mənada. Atam da oradadır. Yəni, bilirsiniz, insanın atası biraz onun üçün böyük bir mövhumdur. Çevrilib bir neçə dəfə auditoriyaya baxmışdım fasilə müddətində. Hələ oradadımı deyə. Bəli, bəli. O mimikaları falan çox maraqlıydım. Nə qədər fəxr eləyirdi. Ananızın adını çəkdiniz. Yəqin ki, bizə baxarlar. Ofeliya xanıma buradan öz sevgi və salamlarımızı göndəririk. O qəhrəmanı dünyaya gətirən qəhrəman ananın, Səmayi ananın əllərindən öpürük. Onun qarşısında hamımız baş əyirik. Yəqin ki, bilirlər də buradasınız və diqqətlə izləyirlər sizi, bütün ailənizə, bütün əzlərinizə, hətta balaca Teymura belə, 13 yaşlı Teymura belə buradan qucaq dolusu salamlarımız var. Dostlar, sizi görənlər, sizin Polad Həşimovun övladı olduğunuzu bilənlər necə reaksiya verirlər? Sizdən onunla bağlı, məsələn, nə soruşurlar, nəyi öyrənmək istəyirlər? Ümumiyyətlə, Azərbaycan xalqı həmin gündən bu günə kimi həmişə bizə çox diqqət yetirib, həmişə çox hörmət edibdir və biz də bu hörməti həmişə hiss eləmişik. Ona görə ümumiyyətlə, Azərbaycan xalqına təşəkkür eləmək istəyirik. Ümumiyyətlə, xüsusi soruşduqları bir sual olmur. Sadəcə atamla bağlı, onunla bağlı xatirələr soruşurlar. Belə. Əbəz, varmı sizin də cavabınız? Mən də Azərbaycan xalqına çox təşəkkür eləmək istəyirəm dəstəklərini əsirgəmədikləri üçün. Xeyir dua verirlər bizi görəndə, dəstək olduqlarını bildirirlər. Hamısına tək-tək təşəkkür eləməyə çox istəyərdim. Təşəkkür edirik biz də sizə ki, bugün vaxt tapıb gəldiniz efirimizə və arzu edirik ki, sizin uğurlarınızı təkcə Azərbaycan yox, dünya görsün və sizin atanızın ruhu şad olsun. Hər ikinizə xoşbəxtlik və böyük uğurlar arzulayırıq. Əziz tamaşaçılarımız, nəzərinizə çatdıraq ki, bugün Azərbaycanın milli qəhrəmanı, şəhid general-mayor Polad Həşimovun doğum günüdür və onun dünyaya gəlişindən 48 il ötür və bu səbəblə biz onun yadigarları, gözəl övladlarını dəvət elədik studiyamıza və efirimizin qonaqları da Aybəniz Həşimova və Davud Həşimov idi. Uğurlar sizə arzulayırıq, dostlar. Şad olduq görməyə. Çox sağ olun, dostlar. Sizə uğurlar və bu uğurları qazanacağınıza da biz inanırıq. Çünki siz elə bir qəhrəmanın balalarısınız ki, yadigarlarsınız ki, başqa cürlə ola bilməz. Xeyirli olsun təzə eliniz. Sevgilər, təşəkkürlər.